Sosial şəbəkələrdə Ucar rayonundan könüllü olaraq hərbi xidmətə yollanan əsgər video paylaşıb. O, qeyd edir ki, ona maska taxmadığı üçün Ucar rayon polis əməkdaşları xəbərdarlıq etmədən şəkilini çəkərək cərmə yazıblar. Vətən savaşından yeni təxris olunan və heç nədən xəbərinin olmadığını bildirən əsgər ən azından güzəşt edilə biləcəyini qeyd edib. Həmin görüntüləri təqdim edirik. Mən 2-3 gün bundan öncə döyüşdən təxris olmuşam. Səfərbərliyin könlüsüydüm. Demək gəlmişəm, dünənlərim Ucar rayonuna, Ucar rayon polis əməkdaşları. Bəli, əlbət ki, öz vəzifələrini icra edirlər, amma haradasa güzəşt olmalıdır. Şəkilmi şəkildə deyirəm, qardaş, nə olub, nə məsələdir, həqiqətən bilmirdim. Dedi, bəs maska taxmırsan, cərmələnirsən. İndi mən bu uzun qulağa bəzilərini açıqsızım. Necə başa salım ki, mən haradan gəlmişəm, mən kiməm, nəçiyəm? Ən azından da forma deyəm, ən azından. Sən bunu görə-görə, əgər deyirsən ki, şəkildə şəkildə cərmələyirəm, daha mənim deyiləsə heç bir sözüm yoxdur.